Hazırda istifadəçi təcrübəsini ikiyə qatlamış bir smartfonla qarşınızdayam. Əlimdə Samsung Galaxy Z Flip 5-dir. Smartfona elə ilk toxunuşda vurulduğumu deyə bilərəm. Ötən modellə müqayisədə dizaynı bir qədər fərqlidir və siz onu qatladıqda hər iki hissəsi eyni ölçüdədir deyə tam düz bir görüntü yaranır. Daha çox diqqətimi cəlb edən məqamdan danışmaq istəyirəm və ötən modellə müqayisədə ekran ölçüsü, bax gördüyünüz arxa hissədəki ekrandan söhbət gedir, bir qədər böyükdür. Bundan əvvəlki modeldə 1.9 düym idi, amma hazırda 3.4 düymdür. Əminliklə deyə bilərəm ki, Samsung Galaxy Z Flip 5 blogger və blogger olmaq istəyənlər üçün əlverişli bir smartfona çevriləcək. Niyə? Çünki arxa kamerasının deyə kimi bu qədər effektiv və məhsuldar istifadə etmək təcrübəsi yaşamamışdır. Siz arxa ekrana baxaraq, arxa kamerada necə düşdüyünüzü görəcəksiniz. Rahatlıqla üfüqü və müasir standartlara uyğun olaraq şaquli videolar çəkəcəksiniz. Əvvəlki modellə müqayisədə bu dəfə Snapdragon 8 2-ci nəsil çipindən istifadə olunub və bununla yanaşı Octa-Core 3.2 GHz-ə yüksəlib. Çox qısa müddətdən sonra siz də Samsung Galaxy Z Flip 5-i təcrübədən çıxarmaq üçün kontakt mağazalarına gəlin. Sizlə sağollaşıram, mən isə bu galaktikanı kəşf etməkdə davam edəcəm.